Bakıda yerləşən ticarət mərkəzlərinin birində bir nəfər şəxs pul qabısını itirib və daha sonra dərhal bu barədə polisə məlumat verib. Pul qabını götürən şəxsin isə bu əməli müşahidə kamerasının yaddaşına düşüb. Gəncə şəhər sakini Eldəniz Qalibovlu Həsənli Qaradağ rayon polis idarəsinin 10-cu polis bölməsinə müraciət edərək bildirib ki, bu ilin noyabr ayının 10-unda Sədərək Ticarət Mərkəzində alış-veriş edən zaman pul qabısını itirib. Pul qabının içində isə 1100 manat pul olub. Oğurluq edən şəxsin bu əməli müşahidə kamerasının yaddaşına düşüb. Kadrlardan da göründüyü kimi pul qabı yerdədir. Əvvəlcə oradan qadın və uşağı keçir. Onlar pul qabını görmürlər. Daha sonra onların arxasınca gələn kişi pul qabını görür, götürür cibinə qoyur və ərazidən uzaqlaşır. Hazırda polis bu şəxsi axtarır. Onu görüb tanıyanlardan və yaxud da barəsində məlumatı olanlardan 012-445-2222 şəhər nömrəsinə 051-799-9292, 055-262-2323, 050-626-7494 mobil nömrələrinə zəng vuraraq məlumat vermələri xahiş olunur.